Bakı-Qazax yolunda ölümlə nəticələnən ağır qəza olub. Magistral xəttin Ucardan keçən hissəsində Şəmkir sakini 64 yaşlı Şəmistan İsayevin idarə elədiyi Mercedes Sprinter markalı mikroavtobusla tır toqquşub. Qəza zamanı bir nəfər Şəmkir sakini 29 yaşlı Orxan Abbasov hadisə yerində ölüb, 6 nəfər xəsarət alıb, yaralılar 39 yaşlı Allahverdi Haqverdiyev, 51 yaşlı Şirin Ələkbərov və daha bir nəfər Ucar Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Digər yaralılar 44 yaşlı Rafiq Qəhrəmanov, 53 yaşlı Mahirə Hacıyeva və 60 yaşlı Sevda Məmmədova isə Kürdəmir rayon Mərkəzi xəstəxanasına aparılıblar. Faktla bağlı araşdırma aparılır.